Sosial şəbəkələrdə yayılan bu görüntüdə Nəsib bəy Yusifbəyli və Səməd Vurğun küçələrinin kəsişməsində olan bəzi ağacların kəsildiyini görürük. Elə dərhal yollanırıq həmin əraziyə. Ərazidə olduğumuz vaxt iş getməsə də kəsilən ağacları orada görə bilirik. Ərazidə olan Mənzil Kommunal Təsərrüfat İstehsalat Birliyinin nümayəndələri bizə bir neçə gün əvvəl çəkilən videonu təqdim edirlər. Videodan da göründüyü kimi burada olan xoşagəlməz mənzərlərinin qarşısını almaq üçün ərazidə təmizlik işlərinə başlanıb. Bura bir zibilli ərazi, kimisə şəxsi ərazisidir, bağlayıblar, burada istifadə olunmur. Bura bombuclar yığışırdı. Dəfələrlə bura bombucları çıxartmaqı cəhd eləmişik. Yanğınlar olub, burada qarşısı alınıb. Lakin onunla əlaqədar olaraq qərar verdik buranın təmizliyinə məşğul olaq. Həmin ərazidə yəni görürsələ bizim burada işlərimiz var. Yenə bir 4-5 gün, bəlkə bir həftə ərzində burada zibillər daşınacaq. Bu günə qədər artıq 4 gündür burada iş gedir. 4 gündə 100-dən artıq maşın zibil çıxarılıb buradan ərazidən. Ona görə də bu işlər görülür. Burada ağac kəsimindən söhbət gezə bilməz. O budaqlar da budanıb ki, o əraziyə girib zibillər yığmaq üçün. Çəkiliş apardığımız zaman ərazidə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşlarına da rast gəldik. Qurumdan bildirildi ki, məsələ ilə bağlı araşdırma aparılır. Ceyhun Səbahəddinoğlu, İbrahim Yusifli, İTV Xəbər.